Bugün Vətən müharibəsinin şəhidi polkovnik leytenant Rasim Abdullayevin doğum günüdür. Yaşadığı Abşeron rayonunda şəhidin anım mərasimi keçirilib. Şəhidin bulağının açılışı və şeirləri çap olunmuş kitabın təqdimat mərasimi olub. Bulağın açılışında Milli Məclisin Kəlbəcər rayonundan olan deputatı Agil Məmmədov, Abşeron və Kəlbəcər rayon icra hakimiyyətinin təmsilçiləri, ictimaiyyət nümayəndələri, qazilər və şəhidin ailə üzvü iştirak edib. Daha sonra Heydər Əliyev mərkəzində Rasim Abdullayevin şəhidi lərindən ibarət Son Nida kitabının təqdimatı keçirilib. Təqdimat zamanı Kəlbəcərdən və Abşerondan olan deputatlar çıxış edib, məktəblilər şəhidin şeirlərini səsləndiriblər. Kitab təqdimatı zamanı Agil Məmmədov deyib ki, doğum günü ərəfəsində kitabın ərsəyə gəlməsi onlar üçün mənəvi dayaqdır. Onlar hiss edirlər ki, atası doğrudan da cismən ortada yoxdur, amma daim onun ruhu bizimlədir. Onu öz övladları da hiss edir, onların bütün yaxınları da hiss edir, bütün kəlbəcərlər də hiss edir. Bu baxımdan elə başa düşürəm ki, mənim fikrimcədir. Bu daha doğru düzgün addım oldu ki, onun birinci kitabıdır. Bəyək qeyd elədim. Bu gündə, doğum günü ərəfəsində Rasim Abdullayev üçün bu kitabın çıxarılması onun yaxınlarına böyük bir tövbədir, bir təskinlikdir. Şəhidin bacısı Yeganə Abdullayeva əmin deyil ki, bu günləri görməsə belə qardaşının ruhu indi şaddır. Sağ olsa adam deyər ki, davamlı olsun. Amma kitabın özünün adı Son Nidadır. Yəni sözün bitdiyi yerdir, nə deyəsən? Yəni həm qürurlanırsan, həm onun yoxluğu ilə nə barışa bilirsən, nə yaşaya bilirsən. Eyni zamanda da qürur duyuram yəni. Kitabın baş redaktoru Agil Cəmal şəhid Rasim Abdullayevlə bağlı xatirələrindən danışarkən bildirib ki, daha çox hərbi həkim kimi tanınsa da onun öz şeir dünyası olub. 44 günlük vətən savaşının şəhidlərindən olan Rasim Abdullayevi mən uşaq vaxtlarından tanımışam. Atamla bir kənddən olublar. Biz onu daha çox düzdür hərbi həkim kimi tanımışıq. Şəhadətindən sonra onun xatirəsi ilə bağlı bir sıra addımlar atılırdı və yaxınları tərəfindən bildirildi ki, həm də Rasimin belə deyək bir şeir dünyası da var, əl yazmaları, şeirləri var, heç yerdə çap olunmamış. Həmin o şeirlər toplandı, onlar kitab şəklində hazırlandı. Tədbirin sonunda isə Son Nida kitabı iştirakçılara təqdim olunub.